Azərbaycan Xalq Cəbhəsi partiyası sədri Əli Kərimlinin təcrid edilməsinin xronologiyası. AxCBP sədri Əli Kərimli 13 apreldən, yəni artıq 18-ci gündür ki, blokada şəraitində saxlanılır. Hazırda onun telefonları fasilələrlə işləsə də, interneti hələ də yoxdur. Bu müddətdə AxCBP sədri ilə canlı yayım şirkətləri dəfələrlə mane olublar. Onun yaşadığı blokun qarşısında qeyri-rəsmi polis postu qurulub. Bu müddətdə Əli bəyə baş çəkməyə getmək istəyən axizibə fəalları saxlanılıb. Dinsibadi həbsə məhkum edildi. Baxmayaraq ki, onların hamısının karantin rejimi ilə əlaqədar hərəkət icazəsi olub. Hakimiyyət Əli bəy cəmiyyətdən tam təcrid etmək prosesinə aprelin əvvəllərindən başlayıb. Aprelin 8-də axşam saatlarında onun ictimai əsasla köməkçisi Faiq Əmirli yaşadığı evin həyətindən zorla aparılıb və aprelin 9-da ona 30 sutka inzibati həbs cəzası verildi aprilin 9-unda Axərbaycan sədrinin İctimai Əsaslı Mühafizəçisi Ruslan Əmirovda hərəkət üçün icazəsi olmasına baxmayaraq saxlanılıb və 30 sutka inzibati həbsə məhkum edilib. Bu iş həbslə Axərbaycan sədrinə texniki problemlərin həllində və fəaliyyətini alaqləndirməkdə xeyli çətinlik yaradılıb. Aprelin 13-ündə axşam saatlarında Osmanqızı YouTube kanalına canlı yayımla verməli olduğu müsahibəyə 10-15 dəqiqə qalmış Əlibəyin evində və həm özünün, həm də həyat yoldaşının mobil telefonlarında internet söndürülüb. Aprelin 14-də evdə internet bərpa olunub lakin Əli bəy bir gün əvvəl nəzərə tutulan müsahibəyə həmin gün yenidən cəhd edəcəklərini bəyan edəndən dərhal sonra evdə interneti yenidən kəsibdilər və bir daha bərpa etməyiblər. Bundan sonra Axacəbə sədri problemin texniki olmadığını yəqinləşdirmək üçün istifadəçisi olduğu provayder şirkətindən taksi sürücüsü kimi sərbəst hərəkət icazəsi olan Axacibə fəalu İslam İslamzadə vasitəsilə yeni modemə quraşdırmağa çalışıb, lakin yeni modem işləməyib və şirkətin evə gələn əməkdaşı da buna şahidlik edib. Şirkətin əməkdaşı hər iki modemi, köhnə və yeni yoxlamaq üçün şirkətə aparıb. 3 gün ərzində cavab veriləcəyini bildirib, lakin heç bir cavab verilməyib. Axacibə sədri onunla bağlı internet təminatı öhdəliklərini yerinə yetirməyən provayder şirkətini və abonent olduğu Azərşel şirkətini artıq məhkəməyə verib. Aprel 16-da Axacibə sədrinin ictimai əsasla digər mühafizətçisi Niyəmətin Əhmədov hərəkət icazəsi olduğu halda saxlanılıb və 30 sutka inzibati həbsə məhkum edilib. Niyəmətin Əhmədov həmin gün özünə bazarlığ edərkən öz istəyi ilə həm də Əlibəy üçün bazarlığ edərək onlara aparıb və Əlibəyin yaşadığı binadan çıxarkən saxlanılıb. XACBP sədrindən yeni modem alıb gətirmiş İslam İslamzadə də aprelin 17-sində saxlanılıb və aprelin 18-də məhkəmə qarşısına çıxarılaraq 30 sutka inzibati həbsə məhkum edilib. Aprelin 17-sində XACBP sədrindən müsahibə almaq üçün onlara gedən Azadlıq qəzetinin əməkdaşı Təzəxan Mirələmli də binanı tərk edərkən mülki-civili polis əməkdaşları onu saxlayaraq xətai rayon polis idarəsinə aparıblar. Mirələmli 6 saata yaxın orada saxlandıqdan sonra sərbəst buraxılıb. Bununla belə, onun adına olan mobil telefon nömrələrinin internet xidmətləri bir müddətlik bağlanıb. Jurnalistin öz ehtimalına görə, onun Əli bəyə internetə çıxış üçün telefon nömrəsi verdiyindən şübhələnmiş ola bilərdilər. Jurnalist məsələni ictimaiyyətə isteimaləşdirəndən bir qədər sonra onun telefon nömrələrində internetə çıxış bərpa olunub. Aprelin 20-sində Azad Söz YouTube kanalının əməkdaşı Teymur Kərimov Axacəb sədrindən alınmış video müsahibəni kanal rəhbərinə göndərmək üçün həmkarı Fatimə Məmmədova təhlil aldıqdan sonra Bu çi cəmlə tərəfindən saxlanılıb və döyülərək avadanlıqları sındırılıb. Video müsahibənin olduğu yataq kartı isə əlindən alınıb. Aprelin 28-də Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin 55 illik jubileyi ilə bağlı reportaj hazırlamaq üçün onlara gedən Azadlıq qəzetinin nümayəndəsi, həm də HÇP rəyəsət heyətinin üzvü Səadə Cahangir, onunla birlikdə olan Azərbaycan Xalq Cəbhəsi Partiyası Ali Məclis sədrinin müavini İradəliyeva SMS icazəsi olsa da Əli bölgünün blokunda mülki geyimlilərin hücumuna məruz qalarak saxlanılıb və polis bölməsinə aparılıb. Onları 4 saat yaxın müddətdə polis bölməsində saxlayıb, bu vaxt dərzində telefonlarını əllərindən alıblar. Daha sonra güya karantin qaydalarını pozdukları üçün 100 manat cərimələrək sərbəst buraxıblar. Bütün mullar təsdiq edir ki, Xəcicə Sədrin təcrid vədiyətində saxlanılması ən yüksək səviyyədə verilən göstərişlə təşkil olunub və qanunsuz olsa da faktiki rəsmi qaydada həyata keçirilir. Belə bir vəziyyətdə Azərbaycan ictimaiyyəti və beynəlxalq birlik susmamalı, bir müxalifət liderinin qanunsuz şəkildə faktiki evdostaqlığından da ağır şəraitdə məhkum edilməsinə uca səslə etirazını bildirməli, Azərbaycan hökumətindən bu əmələ görə cavab tələb etməlidir. Əcbə sədrinin tam təcrid vəziyyətində saxlandığı, bu qədər açıq şəkildə orduda olduğu halda bunu müqaviləndirmək, inkar etmək istəyən ictimaiyyət və siyasət adamları səh, sadəcə utanmalıdır. Özünə hörmət edən kimsə belə bir mövqe tutub hakimiyyətin bu qanunsuz hərəkətini mənalamaqla məşğul olmamalıdır.